Vaşinqton Ukraynaya növbəti yardım paketini rədd etməyə yaxındır. Misyas xarici mediaya istinadən xəbər verir ki, bunu ABŞ Senatının Hakim Demokratlar Partiyasından olan üzvü Chris Murphy deyib. Siyasətçi ABŞ Prezidenti Joe Biden administrasiyasının Kiyevə əlavə yardım paketi istəməsi ilə bağlı mübahisələrə münasibət bildirib. Ümumilikdə administrasiya Kiyev üçün təxminən 60 milyard dollar istəyib. Öz növbəsində Senatın Respublikaçı lideri Mitch McConnell partiya üzvlərini ABŞ Prezident administrasiyasının Ukraynaya tələb etdiyi yardımın əleyhinə səs verməyə çağırıb. Senatdakı respublikaçılar israr edirlər ki, büdcə pulları ABŞ-nin cənub sərhəddindəki vəziyyəti həll etmək üçün istifadə edilməlidir. Leyla Səməndər, Həsən Əsədov, Misiya TV.